her yanda eyləşmisən, əcəlisisən ürəyin, səfa tapsın ürəyin, ehtiram həbiyyətillaha xatir izzət tapsın, müqəyyəd ol məyyə, Qur'anın əzəmətinə bir sələvat ihsan eləm. Zülal amadədir. İnşallah günümüz o gün olsun. Va nabudiyə ali suğud. İnşallah günümüz o gün olsun. Va nabudiyə ali suğud. İnşallah həlqəyə matəmimiz kənarı. Zərih Peyğəmbər binami hərəmi xanım Zəhra inşallah. Əgər ürəyin səfalıdır, müqəyyəd olmalı, ucalı salavat etsin. Allahümme səllə Muhammed, vali Muhammed, Əuzu billahi minəşşeytanirracim. بسم الله الرحمن الرحيم هل أتى على الإنسان حين من الدهر لم يكن شيئا مذكورا إنا خلقنا الإنسان من نطفة نبتليه فجعلناه سميعا بصيرا سلاسل وأغلالا وسعيرا إن الأبرار يشربون من كأس كان مزاجها
يوفون بالنذر ويخافون يوما كان شر مستطيرا. Güzelliğinde, sersinliğinde, yoğunluğunda, tecrübünde.